وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. الحمد لله والصلاة والسلام على رسول الله. أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله، أما بعد. Allah Teala'ya hamd, senalardan sonra Allah Teala'nın bəxş elədiyi hər bir neməti şükürlə qarşılamaq hər birimizin üzərinə düşür, yəni vacib olaraq. Və xüsusən də bu nemətlərin içərisində ən əzəmətli, ən uca nemət hidayət nemətidir. Digər nemətlər şükür olunmadığı təqdirdə aradan qalxdığı kimi, hidayət neməti də əgər insan onu dəyərləndirməzsə, qorumazsa, o da aradan qalxır. Hidayət də insanın haqqı haqq olaraq görməsi, haqqa müvəffəq olması, batili batil olaraq görüb batildən çəkinməsidir. Allah Teala buyurur ki: "Fəmən yuridillahu ən yəhdiyəhu yəşrah sadrahu lil-İslam." Allah Teala kimi hidayət etmək istəyərsə, onun köksünü İslam'a açar. "وَمَنْ يُرِدَنْ يُضِلَّهُ يَجْعَلْ صَدْرَهُ ضَيِّقًا حَرَجًا كَأَنَّمَا يَصَّعَدُ فِي السَّمَاءِ." Və kimi azdırmaq istəyərsə, onun köksünü sıxıntılı edər. Elə bil ki, o göyə qalxır. Və bu ayədən bəlli olur ki, qəlblər Allah Teala'nın əlindədir. Əgər Allah Teala sənin qəlbini, köksünü, yəni İslam'a tərəf açıbsa, üzərinə düşən bunu dəyərləndirməyin və bu nemətdən, yəni azı dişlərinlə möhkəm yapışmağındır. Yəni bunun da nə qədər əzəmətli bir nemət, mühüm bir məsələ olduğu üçün Allah Teala gündə ondan artıq, hətta fərz namazlarda 17 dəfə oxumağı, dua etməyi bizə fərz edib ki, İhdina sıratal müstəqim, bizi doğru yola yönəlt. İhdina sıratal müstəqim, yəni bu da onu bildirir ki, yəni bizim hər bir an hidayətə ehtiyacımız var. Hər bir an. İbn-i Qeym rahiməullah buyurur ki, hidayət Allahın yardımıdır. Zəlalət isə yardımın kəsilməsidir. Hidayət yardımdır. Nə vaxt ki Allah Teala'nın insana yardımı yetişir, o hidayət olur. Yəni haqqı haqq olaraq görür və müvəffəq olur. Batili batil kimi görüb ondan çəkinir. Amma nə vaxt ki Allahın yardımı kəsilir, onda insan azır. Və ona görə Peyğəmbər sallallahu aleyhi və səlləmin dualarında da keçərdi ki: "Ya Hayyu ya Qayyumu bi rahmetikə əstəğif. Aslih li şəni kun lehu və la təkilni ilə nəfsi tarfətə ayn." Ey hay olan, diri olan, qayyum olan, hər şeyi idarə edən, sənin rəhmətinlə səndən yardım istəyirəm. Mənim işimi səhmana sal, islah et və göz qırpımı qədər olsa belə məni nəfsimə buraxma. Nə vaxt insan nəfsi ilə tək başına qalarsa, insan həlak olur. Göz qırpımı qədər. Yəni insan, yəni hər bir an Allaha, Allahın yardımına, Allah Teala'nın rəhmətinə ehtiyacı vardır. Və həmçinin İbn-i Qeym rahiməullah buyurur ki, tövfiq, yəni müvəffəqiyyət odur ki,
Allah Teala'nın seni nefsinle başlı başına bırakmamasıdır. Ama huzlan ise, mahrumiyet ise Allah Teala'nın seni nefsinle tek başına bırakmasıdır. Demek ne vaxt insan nefsiyle tek başına kalır, Allah'ın ona olan yardımı kesilir, insan mahvolur. Her tərəfli, yani zelalete düşür. Yolunu görə bilmir, doğru olanı görə bilmir. Və görə bilmirsə, sonra müvəffəq də ola bilmir. Və həmçinin şərri, zərəri görə bilmir və şərri, zərəri də görə bilmədiyinə görə o zərərə şərrə düşür. Və ona görə Allah Teala buyurur ki, وَلَا تَكُونُوا كَالَّذ۪ينَ نَسُوا اللّٰهَ فَاَنْسَاهُمْ اَنْفُسَهُمْ Yəni, o kəslər kimi olmayın ki, onlar Allah'ı unutdular, Allah onlara özlərini unutturdu. İbn-i Qayyim Rahimahullah buyurur ki, Allah onlara öz nəfslərini unutturdu. Nə deməkdir? Yəni, insan Allah'ı unutduğuna görə, asilik, günahlar etdiyinə görə insana öz xeyrini unutturur. Yəni, artıq insan bilmir xeyir hardadır və ona görə xeyirdən məhrum olur. Və həmçinin Allah Teala o insana, onun insan nəfsinə zərərlərini unutturur və ona görə zərərlərini bilmir və bilmədiyinə görə də zərərə düşür. Allah korusun. Və buna görə də yəni hidayət niməti insana verilən nimətlər içərisində yəni ən əzəmətli, ən uca nimətlərdən biridir. Və buna görə də Allah Teala bunu bizə dəfələrlə bu duanı etməyi namazda fərz edib. İhdina sıratal müstəqim. Bizi doğru yola yönəlt. Bizi doğru yola hidayət et. Və kimsə sual verə bilər ki, məgər namaz qılan insan hidayət olmayıb mı? Bu adam hidayət olub ki, namaz qılır. Bəli, yəni bu insan, namaz qılan insan hidayət olub. Onda yəni bu duanın buyurulmasının, fərz edilməsinin hikməti nədir? Və alimlər də buyurur ki, insanın ümumi hidayət olması bir şeydir və xüsusi və yaxud təfsilatına hidayət olması bu başqa bir məsələdir. Və həmçinin insan hidayət istəməklə Allah Teala'dan yəni sabitlik istəmiş olur. Yəni qısaca olaraq belə gətirirlər və müəyyən izahlar da var. Deməli, insan hidayət istədiyi zaman həm Allah Teala'dan təfsilatı istəmiş olur və eyni zamanda sabitliyi. Deməli, insanın ümumi yola hidayət olması kifayət eləmir. Yolun içərisində də hidayət olmadıqca, yolun içərisində olan məsələləri bilmədikcə, ola bilər insan da yola düşsün, yolu tapsın və yolu düzgün yolu tapandan sonra o doğru düzgün yolun içərisində də həlak olsun. Sonra misal gətirir. Və deyir ki, insan bilir ki, bir yol var, o yol bir ölkədən başqa ölkəyə aparan bir yoldur. Əgər o yolu tutub, axıra qədər getsə, yəni mənzil başına çatacaq. Yəni bunu bildiyi halda və görürsən ki, insan o yolun içərisində nəyə ehtiyacı var, onları bilmədiyinə görə və yolu gedərkən günün hansı hissəsini getməlidir və günün hansı hissəsində dincəlməlidir. Və bu yolu gedərkən nə qədər azuqə götürülməli, xüsusən də o vaxt səhralardan keçir, yəni su yox, əgər səhrada ortada qırılıb qalarsa, azuqə yox, yəni həlak olacaq. Deməli, o insan bilməlidir ki, onun mənzil başına çatdırana dək nə qədər su, nə qədər yemək götürməlidir. Deməli, nə qədər insanlar olub, yolu tapdığı halda yolun ortasında həlak olublar. Və eyni ilə də, yəni axirətə aparan yolda. Ola bilər insan namaza başlasın, ümumi hidayət olsun, amma içərisində olan məsələləri bilmədiyinə görə yəni, həlak ola bilər. Şəhvətlər, şübhələr, nə qədər yəni insanı yoldan çıxaran məsələlər var. Azmasına səbəb olan məsələlər var. Bunları bilib, doğruya müvəffəq olmadıqca, zərəri bilim ondan uzaq olmadıqca sözsüz ki, insan yenə həlak ola bilər. Yəni, bu da onu bildirir ki, bizim hər bir an bu duaya ehtiyacımız var. Yəni, hidayətə, Allahın yardımına ehtiyacımız var və buna görə də Allah-u Teala bizə fərz edir.
Ve alimler de buyurur ki, insan ihdine sıratal müstakim dediği zaman 7 şeyi özünde ahat edir. 7 meseleni. Onlardan birincisi elimdir. Doğru düzgün ilmi. Yani insan deyirsə ki, ihdina sıratal müstakim, bizi doğru yola yönelt. Yani Allah Teala'dan doğru yola düşmesi için ilim lazımdır. Doğru düzgün ilim lazımdır. Yani Allah Teala'dan sahih doğru ilim istemiş olur. Çünkü insanlar var, okuyor ama tersine başa düşür. Tam tersine, əksinə başa düşür. Ve insanlar var, ömürlerini elime sərf edib ve ona deyiblər ki, keşke sen hiç oxumasın. Yani oxuyub azıb, Allah korusun. Ona göre yani insan bu duanı etməlidir ki, ve duanı edərken nəzərdə tutmalıdır doğru elm. İkinci, Allah Teala'dan qadir olmağı, gücünün o bildiğini yerine yetirmeye gücünün çatmasını istemelidir. Bəzən ola bilər ki, insan bilir, ama onu yerine yetirmeye gücü çatmır. Qadir deyil. Yani biz həmçinin Allah Teala'dan ihdina sıratal müstəqim dediğimiz zaman ne istemiş oluruq? Gücümüzün çatması, qadir olmalı. Ve üçüncü isə, yani əzm etməkdir. Ola bilər ki, insanın yani bilir, elmi də var ve onu yerine yetirmeye gücü də çatır, ama əzmkarlığı yoxdur. Yani qəlbində qəti qərar verməyib onu yerine yetirmeye. Ona göre bu da olduqca mühüm məsələlərdən biri. Əzm olmalıdır, sidq olmalıdır. Ona göre bunun da faydalarından odur ki, en azı insanda əsl əzm olarsa, ve sonra her hansı bir mani ortaya çıkarsa, üzür ortaya çıkarsa, onu yerine yetirmiş kimi əzminə göre ona savab da yazılır. Necə ki Peygamberimiz sallallahu aleyhi ve sellem Təbuk döyüşündən qayıdanda deyir ki, İnne bil mədinəti ləricələn məsirtum məsiran və lə qatahtum vadiyan illə kənu ma'akum habasahumul marad. Yani siz ne kadar yol geçseniz, ne kadar vadiləri aşsanız, qətələsəniz, onlar sizinle beraberdir. Onları saxlayan nədir? Əzimləridir. Onları saxlayan xəstəlikləridir, üzürləridir. Yəni onlarda olan əzmə görə, qətiyyətə görə, yəni o savabı qazanıblar. Yəni onlarda bu mani olmasaydı, həqiqətən o əməli yerinə yetirənlərdən onlardı. Deməli onlarda elə əzm var idi ki, o xəstəlik olmasaydı, yəni bir var sadəcə insanın arzu etməsi, arzulaması başqa bir şeydir. Bir də var əzm, yəni qəlbin əməlidir, ondan sonra əməl gəlir. Deməli, üçüncü bura daxil oldu insanın, yəni əzm etməsi. Dördüncü isə əməl edənlərdən olması. Yəni, ihdina sıratal müstəqim dediyimiz zaman yenə biz Allah-u Teala'dan istəmiş oluruq ki, bizi əməl edənlərdən et. Ola bilər insanın elmi də var, doğru düzgün də bilir, gücü də çatır, əzmi də var. Amma hər hansı bir maniyə görə, yəni onu yerinə yetirmir. Beşinci isə bura aiddir, sabit qalmaq. Sabit kalmak da sözsüz ki, ağır meselelerden biridir. Görsen insan başlayıb bir ay, iki ay, bir il, iki il, sonra yoxdur. Sonra tərk edib. Həqiqətən, yəni sabit kalması insanın ağırdır, çətindir. Deməli, ihdina sıratal müstəqim dediyimiz zaman, yəni Allah Teala'dan bu yolda sabit kalmağı da istəmiş olur. Altıncı isə, altıncı maniyelerden uzaq olmağı istəmiş olur. Maniyeler. Çünki bu yolda maniyeler vardır. Ve maniyelerde esas indiki dövrdə alimler misal getirir, dedikodular. Yani dedikodular insanın bu yolunun karşısına alır. Getməsinə mani olur. Ona göre insan maniyelerden uzaq olmalı. Artık danışıqlara, artık dedikodulara girişməməli. Çünki onlar insanın yolunu kəsir. Yolunu kəsən esas səbəblərdən biri sayılır. Yani fikir verin, insan müəyyən bir məsafəyə gedir və yeriyərək. Əgər getdiyi yolun kənarlarında hər metrdən bir insanlar durubsa və onlar o getdikcə ona söz atırlarsa və hər söz atandan yəni cavab verirsə, onunla danışırsa, yəni o insan mənzil başına nə vaxt çatacaqdır. Və eyni ilə də axirət yolunun kənarı da şeytanlar düzülüb. Və gündə bir söhbət çıxararaq insanı
geçməsinə mani olur. Yəni insanın yolu davam etməsi yəni boş danışıqlarına görə deyil, yalnız bilib əməl etməsinə görədir. Yəni başqa bir şey insanı aparmır, uzatmır, qaldırmır və həmçinin yəni onun gedişatına səbəb olan elm və əməldir. Amma boş danışıqlar, dedikodular insanın yolunun yəni qarşısını alır. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm bir hədisdə misal çəkir və deyir ki, innallah daraballahu siratan mustaqima. Allah Taala doğru yola misal çəkir. Və fi cənbətihi sirat suran. Və yolun kənarlarında təsəvvür edərsən, yol gedirsən, yolun kənarlarında divarlar var. Deməli yol iki tərəfində divarlar var. Və divarlarda isə açıq qapılar vardır. Və qapılardan da pərdələr sallanır. Və sonra buyurur ki, yolun başında bir carçı vardır. Və carçı deyir ki, Ya eyyuhannəs, ey insanlar, hamınız bu yola girin, sağa sola çevrilməyin, əyilməyin. Və yolun ortasında isə başqa bir carçı vardır. İnsanlardan biri o açıq qapıya girmək istədiyi zaman deyər ki, Vay ləkə lə təftəhu, vay olsun sənə, onu açma. Açsan girəcəksən. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm bunu izah edir. Deyir ki, o yol İslamdır. Yol İslamdır. Və yolun kənarlarında olan divarlar bu Allah Teala'nın qoyduğu hədlərdir. Və divarlarda olan açıq qapılar, pərdəli qapılar, bunlar isə haramlardır. Və yolun başında olan carçı Allahın kitabıdır. Ey insanlar, hamınız bu yola girin, sağa sola əyilməyin. Və ortada olan carçı, kimsə o qapıdan girmək istədiyi zaman carçı deyir ki, vay ilə tədə, vay olsun sənə, açma, açsan girəcəksən, bu isə hər bir müsəlmanın qəlbində olan vaizullahdır. Yəni, Allahın nəsihətçisidir, mələkdir, mələyin səsidir. Və görürsəm ki, insan hər hansı bir günahla qarşılaşdığı zaman birinci içərdən səs gəlir ki, onu etmə. İkinci səs gəlir ki, et. İkinci səs şeytanın səsi. Birinci səs o nəsihətçinin, yəni səsidir. Deyir, baxın, deyir, burada misalda keçən açıq qapılar. Yəni, bu onu bildirir ki, yəni, haramlar o qədər asandır. Yəni, demədi ki, bağlı, kilitli qapılar. Yəni, açıqdır, sadəcə pərdə sallanıb. Yəni, insan ona toxunmaqla o qapıdan gidir. Yəni, onu bildirir ki, şübhələr və şəhvətlər və insanın onlara qurşanması o cür asandır. Yəni, insan diqqətli olmalı və onu şübhəyə düşürən, şəhvətə düşürən hər bir yerdən, hər bir səbəbdən, vasitədən, yəni uzaq olmalıdır. Və İbn-i Qayyim rəhiməllah buyurur ki, qiyamət günü cəhənnəmin üzərindən körpü salınacaqdır. Ona nə deyilir? Sırat körpüsü, deyil mi? Cəhənnəmin üzərindən salınır. Deyir, orada sırat olduğu kimi, deyir, burada da sırat vardır. Dünyada da sırat vardır. İhtinas sıratlar müstəqil. Qiyamət günü sıratın üzərində qarmaqlar var. Qarmaqlar olacaq. Və qarmaq kimə ilişərək onu buraxdısa, salamat qalacaq. Əgər qarmaq kimə ilişdirsə, onu buraxmadısa, altında cəhənnəmdir, ora düşürəcəkdir. Allah korusun. Və deyir, orada qarmaqlar olduğu kimi burada da qarmaqlar vardır. Və ona görə deyir, insan sırat üzərində, yəni bu dünyadakı sırat üzərində gedişatına baxsın. Yəni burada necə gedirsə, eyni ilə orada gedəcəkdir. Yəni burada necə gedirsə, eyni ilə orada gedəcəkdir. Əgər burada qarmaqlar çox olubsa, orada da çox olacaqdır. Qarmaqların sayının çoxluğu bu dünyadakı qarmaqların çoxluğuna görədir. Dünyadakı qarmaqlar da nədir? Şübhələr və şəhvətlərdir. Ona görə insan düz getməli. Əgər əyilirsə sağa, sola, şübhələr, gündə bir şübhədə, gündə bir haramda, vəsvəsədə olarsa, Allah qorusun, demək, oradakı qarmaqlar da çox olacaqdır. Ona görə insan deyir, diqqət yetirsin, yol getdiyi yoluna, eyni ilə orada gedəcəkdir. Bu neçənci oldu? Altıncı, yedinci isə təfsilatı bilməkdir. Yedinci, təfsilatı bilməkdir. Təfsilatı bilmək.
həqiqətən bu şəriət genişdir. Məsələn, Tövratda, İncildə müəyyən məsələləri. Amma bu şəriət isə Məhəmməd sallallahu aleyhi və səlləm gətirdiyi bu şəriət hər hansı bir bölüm özlüyündə bir şəriətdir. Həc görürsən, həc barədə ayrıca kitablar yazılır. Namaz barəsində kitablar yazılır. Zəkat barəsində. Yəni, hər hansı bir bölüm onun özlüyündə bir şəriətdir. Və ona görə insanın təfsilatını bilməlidir. Xırdalıqlarını bilməlidir ki, doğru olana müvəffəq olsun. Çünki insanlar var, görürsən, sədəqə paylayır, sədəqələr verir, amma zəkata gələn zəkat verir. Hansı ki, zəkat ondan azdır. Zəkat ona ağır gəlir. Halbuki onun bir manat çıxardığı zəkat onun 1 milyon sədəqəsindən üstündür. Ona görə insan təfsilatı bilməlidir ki, hansı önəmlidir, fərz olan hansıdır, müstəhəb olan hansıdır. Yəni, onu düzgün hər şey öz yerinə qoya bilsin. Onlar bunu bilmədisə, yenə insan həlak ola bilir. Və ona görə bu dua çox əzəmətli bir dua sayılır. Yəni, ona görə ki, bizim hər bir an, yəni buna ehtiyacımız var. Hətta İbn-i Qayyim Rahimullah buyurur ki, yəni insan, yəni başqasını demir, hətta itaat edən, ibadət edən insandan danışır. İtaat edən insan belə, yəni bu halı öz üzərində hiss edir. Bu halı öz üzərində hiss edir. Yəni görən ibadət etməyən necə? İbadət edən, itaat üzərində olan insan müəyyən bir vaxt ərzində bunu hiss edə bilir. Və görürsən ki, məsələn, 10 dəqiqə, misal olaraq, yaxşı işlə məşğuldur, Quran oxunmasıdır, zikirlərdir. Bir 10 dəqiqədən sonra görürsən ki, axmaq sözlər danışır, axmaq fikirlər və yaxud da düzgün olmayan hərəkətlər. Deməli, nədir bu? Nə vaxt ki, Allahın yardımı yetişir, insan düzəlir. Yardım kəsilir, yəni azır. Danışır hərəkətləri. Və həmçin, yenə yardım gəlir 5 dəqiqədən sonra düzəlir. Yenə yardım gəlir, çaşır. Yəni, yardım kəsir, yenə çaşır. Və bu üçün, deməli, gör nə qədər təhlükəlidir. Və ona görə sələflərin qorxusu elə burdan idi. Sələflərin narahat olması buna görə idi. Onlar bilirlər ki, hər bir an, yəni problem ola bilər. Hər bir an insan fitnəyə düşə bilər, hər bir an aza bilər, çaşa bilər. Və buna görə daima, yəni Allahın, Allahdan yardım istəyir, Allahın rəhmətinə sığınırlar. Və buna görə yəni insan bunun yəni əzəmətli olmasını, mühüm olmasını bildikdən sonra yəni çalışmalıyıq ki, yəni bunu qoruyaq, yəni buna xələl gətirən şeylərdən də yəni uzaq olaq. Sözsüz ki, bunu ən əsas möhkəmləndirən, ən əsas əməl tövhiddir. Hidayəti artıran tövhiddir. İnsanın yəni tövhidi nə qədər güclü olarsa, bir o qədər də hidayəti artır. Allah Teala o insanın hidayətini artırır. Yəni Allah Teala tövhidi, əsası, təməli doğru düzgün olan insana haqqı haqq olaraq göstərir və müvəffəq edir. Batili batil olaraq göstərir, batildən çəkindirir. Necə ki Allah Teala buyurur: "Ənam surəsi 82-ci ayədə: "Əllədinə əmənu və ləm yəlbisu imanəhum bizulmin ulayka lahumul əmn və hum muhtədun." O kəslər ki iman gətirərlər. Və iman gətirdikdən sonra imanlarına zülm qarışdırmazlarsa onlar üçün əminəmanlıq vardır. Onlardır hidayət üzərində olanlar. Onlardır hidayət üzərində olanlar. Deməli, insan tövhidini, lə iləhə illallahı doğrulduqca, Allah Teala o insanın həm əminliyini artırır və həm hidayətini artırır. Deməli, əgər insan şirklərə düşürsə, yəni bir insan deyə bilər ki, yəni şirk biz pirə getmirik, yəni şirk Allahdan başqasını istəmir, ola bilər. Amma ondan başqa şirklər də var da, ondan başqa şirklər, ondan da insan qorunmağa çalışmalı, hansı ki ondan da qorunmaq çox çətindir. Məsələn, riyadır, riyakarlıqdır və həmçinin ucubdur, yəni insanın etdiyi əməllər özündən görməsi. Ucub odur ki, insan etdiyi əməllər özündən görərək Allahın ona olan yardımını unutması. Yəni bu da şirkdir, ucub da şirkdir, riya da şirkdir. Deməli, şirk varsa istər-istəməz insanın hidayətində nə edir? Yəni, təsir edir. Və ona görə İbn-i Teymi Rahiməullah buyurur ki, İyyəkə nə'budu və İyyəkə nəstə'in ayəsini doğruldan insan, İyyəkə nə'budunu doğruldan insan şirkdən uzaq olur, riyadan uzaq olur.
Ve iyyâke nestaîni doğruldan insan ucubdan uzak olur, tekebbürlükten uzak olur. Yok bir insan eğer riyakarlığında devam edirse ve ucubda özünden razı olmak, tekebbürlüğünde devam edirse, yani o insan hala bu ayeni anlamıyor. Bu ayeni doğrultmuyor. Veyahut da bu dediği sözünde insan yalancıdır. Ve hemşin deyirdi ki, riyakar insan insanları Allah'a şerif koşur. Ücb olan insan ise öz nefsini Allah'a şerif koşur. Ücb olan insan çünkü özünden görür. Mən elədim, mən qıldım, mən tutdum, mən. Yani özünden görmesi, Allah'ın ona olan yardımını unutması, yani bu insanın öz nefsini, yani şerif koşması. Ona göre bu ayede hemçinin İbn-i Qayyim rahimehullah buyurur ki, Fatiha'nın sirri sayıdır. Çok yani əzəmətli bir ayet. İyyəke nə'budu və yəke nəstəin. İbn-i Qayyim rahimehullah buyurur ki, mən bütün duaları fikirləşdim və onların içərisində ən mənfəətli duanın ibadətdən ötürü Allah'dan yardım istəməkdə gördüm. Yani dualardan içərisində, dualar içərisində ən mənfəətli dua ibadətdən ötürü Allah'dan yardım istəmək. Və onu da Fatiha surəsində tapdım. İyyəke nə'budu və iyyəke nəstəin. Deməli, insan İyyəke nə'budun doğruldarsa və iyyəke nəstəini doğruldarsa o insanın hidayəti artır. Hidayəti artır. Əgər İyyəke nə'budunu və iyyəke və iyyəke nəstəini doğrultmazsa bu tövhiddir. Bunu doğrultmazsa onun hidayəti alınır. Yani esas tövhiddir. Ve sonra diğer zulümlerdir. O zulümler de hem için insanın hidayetine tesir eder. Yani zulümlerin en büyüğü, çünkü ayette geçir ki اَلَّذ۪ينَ آمَنُوا وَلَمْ يَلْبِسُوا اِيمَانَهُمْ بِظُلْمٍ İmanlarına zulüm karıştırmazlar. Demeli kim karıştırırsa zulmü, zulmedirse insanın zulmüne, zulmünün miqdarına göre onun hidayetinden alınır. Zulmüne göre insanın hidayetinden alınmış. Çünkü Allah Teala buyurur: "Vallahu la yehdil kavme zalimin." Allah zalim kavimleri hidayet etmez. Zalim kavimleri, zalimleri hidayet etmez. Demek insanın zalimliğine göre hidayeti alınır. Yani en büyük zulüm şirktir. Büyüğü, küçüğü ve sonra gelir başkalarına zulmetmesi, tecavüz etmesi, həddini aşması, haqqını tapdalaması və digər zülümlər, böhtanlar, qeybət və həmçinin özünə etdiyi zülüm və günahlar. Yəni, zülümün miqdarına görə insanın hidayətindən alınır. Və həmçinin İbn-i Qayyim rahimehullah bir şey də buyurur ki, insan yəni bunları əldə etsə belə, yəni bu xeyirləri, xislətləri cəm etsə belə, bundan sonra yəni üzərinə düşən odur ki, insanların da hidayətinə həris olmalıdır. İnsanların da doğru yola gəlməsinə, haqqı öyrənib, haqqa əməl etməsinə həris olmalı. Hərislik nədir? Çox istəməli bunu. Hırs ələb dilində bir şeyi çox istəmək edir. Yəni, insanların hidayətə gəlməsinə həris olmalıdır. Yəni, insanın qəlbində olan niyyətə görə Allah-u Teala tərəfindən deyil, insana yardım gəlir. Yəni, niyyətinə qədər çox olarsa, o xeyrinə qədər çox istəyərsə, bir o qədər də Allahdan yardım gəlir. Yəni, bu da müvafiq bir cəza olaraq, yəni müvafiq bir mükafat olaraq Allah Teala o həris olan insanın hidayətini artırır. Yox, əgər sən həris olmasan, insanların hidayətə gəlməsinə həris olmasan, çalışmasan, onda sənin hidayətindən azalır. Yəni, müvafiq bir cəza olaraq. Getdikcə alınır. Bəzən insan deyir ki, bu hardan gəldi? Yenə əməllərim olduğu kimi namaza gedib gəlirəm, amma problemlər yəni yaşayıram. Demək, problemlərdən nədir? İnsanın başqalarının hidayətinə həris olmaması. Həris olmadığına görə insanın hidayətindən alınır. Hidayəti itir və yaxud azalır. Amma nə vaxt insan həris olarsa və onda Allah Teala həris olan insanın hidayətini artırır və həmçində onu yəni sabit edir. Deməli, bu çox əzəmətli bir nimətdir və birincisi insan buna görə Allaha çoxlu şükürlər etməli. Alimlər də buyurur ki, bunun əsas səbəblərindən biri də insanların bu nimətə şükür etməməsidir. Yəni, elə bilir ki, elə belə də olmalıydı.
Yani Allah Teala seçib sənə veribsə bunu, səni yönəldibsə insanlar içərisindən, yəni elə bilmə ki, bu elə belədir. Bu öz əzəmətli bir nimətdir. Əzəmətli nimətdirsə, insan onu dəyərləndirməlidir, ona şükür eləməlidir. Çünki ağıllı insanların bir adətindəndir ki, ağıllı insanlar bir şeyin qiymətini biləndə, onun dəyərini biləndə onu qiymətləndirir, onu qoruyur, ona dəyər verir. Bu ağıllı insanların sifətindəndir. İndi gör, əgər bütün nimətlər içərisində ən əzəmətli nimət hidayət nimətidirsə, yəni sözsüz ki, ağıllı insan onu qorumağa çalışmalıdır. Amma bəzən isə yəni insan buna məhəl qoymur. Yəni görürsən ki, insan nəfsinin ayaqda qalması üçün hər şeydən keçir. Hidayətindən də keçir, dinindən də keçir. Bircə yəni özünün istəyi nəfsi ayaqda qalsın, intiqam alsın, qisas alsın. Ya sözsüz ki, bu hal yəni yaxşı haldır. Amma o insanlar ki, bunu bilir, bunu dəyərləndirir, yəni tövhidi doğruldur. Onlar görürsən ki, yəni hidayətin pozulmaması üçün, o iman ağacının qurumaması üçün, yəni başqa şeylərdən keçirlər. Ona görə alimlər hətta la ilahə illallahın və yaxud tövhidin, tövhid əhli üçün olan fəzilətlərini gətirərkən deyirlər ki, bu fəzilətlər çoxdur. O fəzilətlərdən biri də odur ki, yəni tövhidi doğruldan, yəni la ilahə illallahı deyəndən sonra onu doğruldan insanlar salih əmələ və gözəl sözə, gözəl danışığa müvəffəq olurlar. Deməli, tövhidi doğruldan insanlar, yəni bunun təsiridir, bunun səmərəsidir. Tövhidi doğrultmağın səmərəsidir ki, fəzilətidir ki, tövhidi doğruldan insan salih əmələ və gözəl sözə, gözəl danışığa müvəffəq olurlar. Deməli, bu ümumi buna deyilir, müamiləyə müvəffəq olurlar. Müamilə deyildiyi zaman birinci, bura aiddir, insanın Rəbbi ilə müamiləsi. Yəni, o insan, tövhidi olan insan, tövhidi doğrudan insan Rəbbinə olan ibadəti sevir. Fərzləri də sevir, sünnələri də sevir. Və həmçinin naqislik olanda özünü qınayır. Və bilir ki, burada problemlər var. Tövhidində problem yaranır. Və həmçinin o insan nəfsi ilə davranışı gözəlləşir. Çünki nəfsdə de şər istəklər var. Tövhidi doğrulduğuna görə nəfsdə olan şər istəklərinin azalmasına gətirib çıxardır. Və üçüncü isə o insanın başqaları ilə olan davranışı gözəlləşir. Deməli, tövhidi doğrulan insanın başqaları ilə, birinci valideynlərlə başlayaraq valideynlərin davranışı gözəlləşir. Sonra evdə ailəsi ilə, evladları ilə, çöldə möminlərlə, qardaşlarla, başqaları ilə davranışı gözəlləşir. Deməli, nəyə görədir bu? Tövhidi doğrultduğuna görə. Deməli, o insan tövhidi doğrultduğuna görə və bilir ki, onun üçün ən əzəmətli olan o bu qəlbində tövhidin olmasıdır, ixlasın olmasıdır, hidayətin olmasıdır. Və bunun əzəmətini, dəyərli olduğunu bildiyinə görə, yəni başqası ilə davranarkən gözünün qarşısında Allahı tutaraq davranır. Və kiməsə qarşı həddi aşmaqdan, təcavüz etməkdən, nalayiq sözlər danışmaqdan özünü qoruyur. Yəni bilir ki, o etdiyi hərəkətləri, düzgün olmayan hərəkətlər və yaxud da danışıqlar qəlbində olan ixlası, tövhidi, hidayəti, təvəkkülü yaralayır. Yəni, ola bilər, onun da nəfsi var. İstəyər ki, yəni sözü keçsin, amma bilir ki, o artıq sözlər, artıq danışıqlar bura təsir edəcək. Ona görə bunu anladığı üçün, bunu dərk elədiyi üçün, yəni Allahı tanımaq üçün bu yaradılan bu qəlbə, qəlb evinə başqa şeylərin daxil olmasına razı qalmış. Amma insan da var, yəni o maraqlandırmır. Yəni onun qəlbində olan iman yırtıldı, cızıldı, dağıldı. Yəni bircə sözü varsa sözü saxlamır, sözünü deyir və yaxud hərəkəti edir. Amma mömin insan isə artıq onu saxlayır və onu atdığı addımları düşünüb atır. İstəmir ki, bu əzəməti nimət aradan qalxsın. Çünki bu, ağıllı insanların adətidir. Ağıllı insan və biləndə ki,
Yəni buna bərabər, yəni başqa bir nemət yoxdur, onu qoruyur. Və həmçinin bilir ki, onu cızan, yaralayan, ona xələl gətirən şeylər nədir? Onu öyrənib onlarından uzaq olmağa çalışır. Və bu cür olduğuna görə Allah Teala da onu müvəffəq edir çalışdığına görə. Çünki Allah Teala buyurur: "Vallazina cahadu fina lanahdiyannahum subulana." O kəslər ki, bizim yolumuzda çalışarlar, yəni biz onları öz yolumuza yönəldərik. Yəni çalışdığına görə. Yəni addım atmaq bizim tərəfimizdən, qətiyyət bizim tərəfimizdən, yardım isə Allah Teala tərəfindəndir. Deməli, insan çalışarsa və sadiq olarsa, Allah Teala da onunla sadiq olur, müvəffəq edər. Amma yox, insan onun maraqlandırmırsa, onun dini, imanı, la ilahe illallahı, ixlası, tövhidi və sözsüz ki, onda yəni yaxın günlərdə heç nə qalmayacaq. Ola bilər quru hərəkətlər qalsın, amma əsas olan nədir? Əsas olan o özək, o qəlbdəki əməllərdir. Qəlbdəki əməllərdir. Allah Teala yəni insanı ucaldır o qəlbdə olan o mənalara görə. Qəlbdə olan o imana görə, o etirafa görə, o qabul etməyə görə. İnsan nə qədər bunları dərk edərsə, etiraf edərsə, Allah Teala qulunu onunla ucaldır. Hətta İbn Qayyim rəhməhullah deyir ki, bəzən yəni o qəlbdə olan bu mənalar bir çox zahiri əməllərdən daha üstündür. Bir çox zahiri əməllərdən. Çünki bu özəkdir. Özək budur. Yəni qəlbdə olan o zəlilliyin olması. Sən bu yəkə nəbudu yəkə nəstəində, sən burada istianədə o zəlillik var. İstianəni başa düşən insan artıq zəlilliyi anlamış olur. Və zəlilliyi anladığına görə o heç vaxt başqasına yuxarıdan aşağı baxmır. Kiməsə xor baxmır. O bilir ki, istianəni anlayan insan onun müvəffəq olduğu hər bir nimət, hər bir nimət Allah Teala tərəfindəndir. Yəni ona özünə aid bir şey yoxdur. Və ona görə heç vaxt başqasına yuxarıdan aşağı baxmır. Yəni kim təkəbbürlük edir, kim yuxarıdan aşağı baxır, o insan özündən görəndə, elmi özündən görə, mən özüm öyrənmişəm, mən beləməm. Onda görürsən ki, başqasına, onu bilməyənə, ona müvəffəq olmayana yuxarıdan aşağı baxır, aciz kim baxır və bu da sözsüz ki, yaxşı hal deyildir. Yəni ola bilər ki, insan onunla, əməlləri olsa belə, yəni o halına görə, o şirkinə görə, o gizli şirkinə görə əməlləri batil edir. Əməlləri, yəni batil edir. Ona görə bu məsələ olduqca mühüm məsələdir. Yəni elə belə ayə deyil də, İbn Qayyim rəhməhullah buyurur ki, bütün Qur'anın mənası Fatihə surəsinə qayıdır. Fatihə surəsinin də mənası İyyəkə nəbudu, İyyəkə nəstəinə qayıdır. İyyəkə nəbudu, yalnız sənə ibadət edir. Və İyyəkə nəstəin, yalnız səndən yardım diləyir. Ona görə deyir ki, insanın da gedişatı, yolu bunun üzərində olmalı. İyyəkə nə'budu lillah və iyyəkə nəstəin billah. Yəni bu iki şey üzərində. Lillahi billah olmalı. Lillah billah. Lillah Allah üçündür. Yəni insan çalışmalıdır. Bütün əməlləri Allah üçün etsin, təmiz olsun, ora heç nə qarışmasın. Yəni lillah ixlasdır. İxlas xalis sözündən götürülüb. Təmiz deməkdir. Təmiz. Necə ki Allah Teala buyurur: "Və innə ləkum fil ən'ami lə'ibrə." Həqiqətən malqarada sizin üçün ibrət vardır. "Nusqikum mimma fi butunihim min bayni farthin və damin labanan xalisan." Xalisan. Biz o malqardan sizə süd içirik və süd də ifrazatla qanın arasından necə çıxır? Xalis. Tərtəmiz çıxır. Sən o süddən nə qanın rəngini görə bilərsən, nə də ifrazatının qoxusunu duya bilərsən. Yəni Allah Teala bizdən istəyir ki, bizim etdiyimiz əməllər də xalis olsun, tərtəmiz. Ona heç nə qarışmasın. Əgər o südə qan qarışarsa, süd atılır, yararsız olur və həmçində insanın da ibadətinə, əməllərinə, danışığına başqa şey qarışdısa, insanlar görsünlər, işitsinlər, tərifləsinlər, bu qarışarsa artıq o atılır. Deməli, məsələ ağırdır. Məsələ ağır, çətindir. Deməli, nə qədər biz çalışmalı, nə qədər dualar etməli və hər an bu niyyətin üzərində dayanmalıyıq ki, niyyətimiz düzəlsin. Ona müvəffəq ola bilər. Hətta sələflər deyir ki, mən bir hədis danışıram, fikir edin. Bir hədis danışıram, bir hədisi danışıb qurtaran edək, dəfələrlə niyyətim dəyişir. Yəni gör, sələflər bunu deyib, onda bizim halımız nədir? Yarım saat, bir saat danışırıq, gör, niyyət aralara gedir. Allah qorusun. Ona görə, yəni bunu insan düzəltməyə çalışması. Allah Teala bunu istəməsi. Yəni bu ağır məsələdir. Niyə ağırdır? Yəni, ixlası əldə eləmək ona görə ağırdır ki, bəşər nəfsinin dərinliyində əkilən bir xəstəlik var, tərif sevgisi. Görürsən, insan yaxşılıq edir, o saxlaya bilmir onu.
Bir aydan sonra danışır ki, mən filancısa yaxşı eləmiş. Və yaxud da ibadət edir, gizli və onu danışır. Elə çıxır ki, yəni Allah-u Teala onu görməsi, eşitməsi kifayət eləmir. Yəni kimdənsə nəsə gözləyir onu danışmaqla. Deməli, bu ağır məsələdir, amma mümkün olan məsələdir. Yəni, əldə etmək mümkündür. Mümkünlüyünü haradan bilirik? Allah-u Teala'nın onu bizə əmr etməsindən bilirik. Çünki Allah-u Teala bizim gücümüz çatmayan bir şeyi bizə əmr eləmir. Amma bunu əldə eləmək üçün kitablar yazılıb, qaydalar var. İbn-i Qayyim Rahimullah yenə qısaca olaraq iki qaydanı gətirir. İki qayda. Onlardan birincisi odur ki, insan bilməlidir ki, ha, bu dəfələrlə deyilib. Bilməlidir ki, ha, nəyi bilməlidir? Fayda haradadır? Fayda Allahın tərifindədir. İki şey bilmək lazımdır. İnsan bilməlidir ki, xeyir, mənfəət, fayda haradadır? Allahın tərifləməsindədir. İkincisi, insan yenə bilməlidir ki, zərər haradadır? Allahın məzəmmətində. Bax, bu iki şey insanın yaxşı bilməsi, ixlası əldə etməsinə səbəb olur. Yəni, bunu da haradan çıxardım? Hədisdən bir bədəvi ərəb gəlir və deyir ki, İnnə həmdi zeynun və dəmmi şeynun. Mənim kimisə tərifləməyim bir bəzəkdir. Yəni, mənim təriflədiyim insan ucalır. Mənim tərifləmədiyim, pislədiyim, məzəmmət elədiyim insan isə alçalır. Və bunu deyəndə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Zəkəllahu əzzə və cəli, o Allah Tealədir. Yəni, Allahın təriflədiyi qalxır, Allahın məzəmmət elədiyi alçalır. Yəni, sən kimsən ki, sənin sözündən kimsə ucalsın, kimsə yəni alçalsın. Ona görə deyir, bunu biləndən sonra insan bilməlidir ki, fayda və həmçinin asan olan da tək olan razı salmaqdır. Demək, tək olanı razı salmaq həm asandır, həmçinin də fayda oradadır. Sən çoxu, birincisi, razı sala bilməzsən milləti, razı salsan belə nə faydası var? Milyard var. 10 milyard. 7, 8, 10 milyard olsun. Onların hamısı birisini tərifləyir, layiq qoyur, alqışlayır, milyardla layiq fikir verir. Amma Allah Teala deyir ki, o yaxşı insan deyil. Yəni, bir faydası var mı o qədər alqışların? Yox. Və həmçində əksinə 10 milyard insan səni pisləyir. Sən yolunu azıbsan, axmaqsan, dəlisən, filan kəssən. Amma Allah Teala deyir ki, sən yaxşı olansın. Yəni, o qədər insanın pisləməsinin bir zərəri var mı Allah Teala təriflədikdən sonra? Ona görə, bax, bunu bilməsi nəyə səbəb olur? Bunu həqiqətən insan gözünün qarşısında tutması, ixlası əldə etməsinə səbəb olur. Və həmçinin vəyyəkə nəstəində də, yəni istianənin insan anlaması. İnsan anlamalı istianə nədir? İstianə, yəni alimlər buyurur ki, bizim yoxlanmağımız, bizim imtihanımız, bizə verilən dəyər, bizə verilən qiymət, ölçü istianəyə görədir. İstianə nədir? Yalvarmaq, dua etmək. Deməli, insana verilən dəyər nəyə görədir? Duasına görədir. Demək ki, Allah Teala buyurur, قُلْ مَا يَعْبَوْ بِكُمْ رَبِّي لَوْلَا دُعَاكُمْ De ki, sizin Rəbbimin yanında nə qədir qiymətiniz olar, əgər sizin duanız yoxdursa. Duanız yoxdursa. Deməli, insana verilən dəyər onun da zatı gücünə görə deyil. Ola bilər ki, kimsə yaradılışdan güclü olsun, cüssəli, bədənli olsun. Kimsə zəif olsun. Yəni, onun bədəninə görə, zatı gücünə görə deyil. Deməli, nəyə görədir? Onun yalvarmasına görədir. Yalvarmasına. Deməli, burada nə var bu yalvarmaqda? Deməli, insanın Allah qapında ucalması qulluğuna görədir. Və qulluğu da ortaya qoyan ən bariz əməl istihanədir. Yalvarmasıdır, istəməsidir. Çünki o yalvaran insan öz gücündən uzaq olmuş olur. Yəni, deyir ki, mənə yarab, mənim gücüm yoxdur. Mənim elmim yoxdur, mən bilmirəm. Mənim gücüm çatmır. Sən öyrət, sən yardım elə. Yəni, elə bil ki, insan yəni, öz acizliyini, öz kasıblığını, möhtaclığını nə etmiş olur duası ilə? Bildirmiş olur, ortaya qoymuş olur. Amma dua eləməyən insan, təkəbbürlü insan, elə bil ki, ona Allahın yardımına ehtiyacı yoxdur. Deməli, fikir verin, burada məsələ nədir? Bayaq qeyd elədiyimiz kimi, o zəlillik. Burada zəlillik ortaya çıxır. O zəlillik də ibadətin ruhudur. İbadətin ruhu özəyi o zəlillikdir. Və o zəlilliyi də insan nə ilə qazanır? Yalvarması ilə. Və yalvarırsa, istəyir. Onu geçirlər, sələflərdən gəldik, onlar xəmirin duzunu da Allahdan istəyərdilər. Ayaqqabın bağı qırılanda da onu Allahdan istəyərdilər. Demək, yəni, heç özlərində güc görməzdilər. Yəni, mənim gücümə görə, hünərimə görə yox, hər bir şey Allahın yardımı. Ona görə öz acizliklərini, zəlilliklərini ortaya qoyduqlarına görə
Yəni Allah Teala ucaqmışdı. Və insanı da Allah Teala nəyə görə ucaldır? Bu zəlilliyinə görə. İbn-i Qayyim rahmetullah deyir ki, ariflərdən biri belə deyir. Mən deyir, Allahın yanına daxil olmaq üçün bütün qapıları yoxladım. Qapıların hər birində izdiham gördüm. Elm qapısına yönəldim, gördüm ki, elm öyrənənlər çoxdur. Namaz qapısına yönəldim, namaz qılanlar da çoxdur. Oruc qapısına yönəldim, oruc tutanlar da çoxdur. Zəkat qapısına yönəldim, zəkat verənlər də çoxdur. Hansı qapıya yönəldimsə, izdiham var bütün qapılarda. Bircə qapıdan başqa deyir. Ora gəldim, gördüm ki, bomboşdur, izdiham yoxdur və asanlıqla daxil oldum. O da hansı qapıdır? Zəlillik qapısı. Zəlillik qapısı. Yəni, insanın yəni o zəlilliyini Rəbbinin qarşısında, Allah tələ bunu sevir. Sevir ki, bu ne etsin? O zəlilliyini, acizliyini yəni izhar eləsin. Nə qədər izhar edirsə, deməli, bir o qədər də insan qulluğunu, yəni qul olduğunu ortaya qoymuş olur. Yəni biz deyir qulluq, elə deyirəm, hər bir insan deyir qul. Amma qul heç izhar eləmir, hanı biz qulluq? Deyir, mən deyir qulam, deyir, bəs hanı sənin qulluğundur? Heç deyir qulla ağasına asi olar mı? Quldursa, qul nə etməlidir? Qul bir bədənində olan hər bir zərrəci, heç gözlə görünməyən, o zərrəciyə qədər onun Rəbbinə ehtiyacı var, ağasına ehtiyacı var. Deməli, nə etməlidir? Ehtiyacı varsa, ehtiyacını yəni izhar eləmək, ortaya qoymalıdır. Ona görə, bax, budur. Və iyyəkə nəstəin. Məsələ buradadır. Və iyyəkə nəstəin. İnsan bilməlidir, yəni birincisi, və iyyəkə nəstəindir ki, yəni istədiyi zaman, yardım istədiyi zaman və xüsusən ibadətlər üçün Allahdan istəməli və sonra müvəffəq olduqdan sonra, bu ikinci, yəni bu istəanəyə daxildir, müvəffəq olduqdan sonra yenə bunu bilməlidir ki, bütün bunların hamısı Allahdandır. Yəni, bunu düzgün yönətdirsə, o insan deməli, iyyəkə nəstəini doğruldanlara sayılır. Yox, insan əgər yəni, bir-iki rəkat namaz olan kimi böyük bir şey elədiyini görürsə, deməli, o insan hələ və iyyəkə nəstəini anlamayır. Nə deməkdir və iyyəkə nəstəini? Ona görə bu ən əsas məsələlərdir. İyyəkə nəbudu, yalnız sən ibadə edir, bu lillah, və iyyəkə nəstəin, bu da billah. Deməli, eyni ilə, paralel şəkildə olmalıdır. Necə ki, ixlas o dərəcədə mühümdür, istianə məsələsi də ondan heç geridə qalmır. Yəni, bunu doğrultduğu kimi eyni ilə də insan bunu doğrultmalıdır. Deməli, insanı ucaldan, onun ibadət etməsi ilə...